Şəki Regional Debat Mərkəzinin bir illik hesabatı və Şəki Gəncliyinin Dostu mükafatının verilməsi ilə bağlı konferans keçirilib. Konferansda debatın fəaliyyətindən və strukturundan bəhs edən video çarx nümayiş etdirilib. Çıxış edənlər il ərzində Şəki Regional Debat Mərkəzinin fəaliyyət istiqamətlərindən bəhs edib, növbəti ildə görüləcək işlər müəyyənləşdirilib. Tədbirin sonunda Şəki Gəncliyinin Dostu mükafatı öz sahiblərini tapıb.